Adnan Oktarla olan müsahibəniz haqqında nə deyə bilərsiniz? Bütün debat və müsahibələrinizi izləmişəm. Sizinlə bağlı yeganə sualımdır. Baxın, bununla bağlı mənim YouTube kanalımda video var. O haqda video çəkmişdim. Mən o adamla həqiqətən indi əleyhimdə videolar çəkirlər. Güya kediciklər olan dövrdə mən olmuşam. Baxın, onlar kediciklər söhbəti ortaya çıxanda mən onlarla olmamışam. Heç bir zaman olmamışam. Bunu deyən insanlar yanlışdır. Mən müsahibələr alıram. İndin özündən, məsələn, ötən gün başqa bir adamla, bir professordan müsahibə almışam. Ondan əvvəl başqa bir professordan almışam. Sonra üçüncü bir professordan müsahibələr almışam getdiyim yerlərdə. Onlara inşallah təqdim edəcəm və onu alarkən, müsahibə alarkən insanlarda bir müraciət formasıdır. İnsanlar bir-birlərinə hocam deyə müraciət edirlər. Məsələn, Ankarada, ODTÜ-də, bilirsiniz ki, Türkiyənin ən qabaqcıl universitetlərindən biridir. Hətta orada tələbələr belə bir-birlərinə hocam deyə müraciət edirlər. Hətta orada bufetdə çalışan insanlara belə hocam deyə müraciət edirlər, sayğı mənasında. Yəni bizim insanlara müraciət edərkən bəzən müəllim, bəzən bəy, xanım, xatun və s. dediyimiz ifadələr kimi bir ifadədir. Deyirlər ki, sadəcə mən almamışam o müsahibəni. Bu günlərə məsələn Müsavat qəzetinin, Müsavat TV-nin aparıcısı özü, sonra APA TV-nin aparıcısı, Azərbaycan telekanalından bir neçə kanalın aparıcısı, bundan başqa Azərbaycanın tanınmış saytlarının rəhbər şəxsləri gedib həmin o Adnan Oktardan müsahibələr alıbdır. Müsahibə alarkən heç bir zaman bu adam o demək deyil ki, sən onun fikirlərini təsdiq eləyirsən. Sadəcə onun məlumatlarını kanalın vasitəsilə insanlara çatdırırsan. Və salam bundan ibarətdir. O da heç mənim həmin vaxt bilmirəm kanalımda yayınlanmışdı ya yox. Bu internetdə yayınlanırdı. Sonra Azərbaycanın bütün telekanallarında, məsələn, rayon bölgələrinin kanallarında yayınlanmışdı. Onunla bağlı Space televiziyasında efirə getmişdi onun sənədli filmləri. Sonra ictimai televiziya indiyə qədər, bilmirəm indi verir ya yox, Quran möcüzələri ilə adlı bağlı həmin o müsahibəni Ramazan ayında digər vaxtlarda həmin o sənədli filmləri verib. Bir daha deyirəm, onun yanında həmin o kediciklərin ilk dəfə görəndə belə mən heç bir zaman onun yanında olmamışam. Mən olduğum dövrlərdə də yanında qadının qızı belə olmuyor. Bunu qeyd edirəm. Amma onun kitablarına həmin adamın özünü tanımadan tərcümə eləmişəm. Məsələn, Quran möcüzələrini mən tərcümə eləmişəm. İranda çap olunub gəlirdi.